baş devriyle kömək alırdı. Heç bir həkim nədə kömək alırdı. Bu həkim o həkim üstəyə olurdu, o həkim bu həkim üstəyə olurdu. Kanalımıza müraciət edən Tovuz rayon Aşağı Quşçu kənd sakini Əbülfət Tağıyev bildirir ki, onun oğlu Fəxrəddin Tağıyev 44 günlük vətən savaşında iştirak edib və qazi olub və hazırda oğlunun vəziyyəti ağır olduğunu deyir. Ata qeyd edir ki, oğlunun psixoloji vəziyyəti ağırdır və onu narkozun köməyi ilə sakitləşdirə bilirlər. Əlavə edir ki, qazimizə heç bir həkim köməklik göstərmir. O kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək onun oğluna köməklik göstərilməsini xahiş edir. Daha ətraflı video süjetdə. Hal-hazırda 44 günlük bu müharibədə iştirak edən qazinin atasıyam. Hal-hazırda qazinin vəziyyəti bu sıfatdadır. Bu qaziyə köməkdarlıq edən yoxdur. Nə həkimlər dəyətindən, nə heç bir dəyətdən köməkdarlıq yoxdur. Sizdən xahiş edirəm, buna kömək edin. Mənim balamı kömək edin. Hamının valideyni, uşağı var. Özünüzün de uşağı var. Daha işleyelim. Valideyi özünüzü ötüşürüm. Bunu prezidente de ödeştim, ayaştırım. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə kanalımız məsuliyyət daşımır və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.